Düzdür, hələlik həftə sonunun hava proqnozu bəlli deyil, amma ümid edirik ki, temperatur dincəlmək üçün əlverişli olacaq. Çünki istirahətinizi asanlaşdıracaq daha bir vasitə var. Çimərlik ərazisindən keçən yeni avtobus fəaliyyətə başlayıb. 177 nömrəli avtobus paytaxtın 5 kəndində hərəkət edəcək. Bugün xəbərsiz olanlar olub, bununla belə ilk sərnişinlərlə əməkdaşlarımız həmsöhbət olublar. Gəlin onları eşidək. Bu gündən açılıb da 177. Çox sağ olun. Bu gündən açılıb Asakal. Çox sağ olun. Hara gedir? Bir şəhərdən dəmir yol stansiyasından dəhiz bağları məktəbin yanı, məktəbin yanına, skorunun yanı ilə xəyala. Xəyala gedir bu. Hə, gedir. Bugündən sərnişinlərin ixtiyarına verilən 177 nömrəli avtobusun marşrut xətti Pirşağı dəmir yolu vağzalından başlayaraq 5 yaşayış məntəqəsini, Kürdəxanı, Ləhəc bağları, Nardaran, həmçinin Maştağanı əhatə edəcək. Avtobuslar səhər saat 7-dən xəttə çıxıblar, amma çoxlarının bundan xəbəri yoxdur. Ona görə də fikir versinizsə, demək olar ki, avtobus boş gedib gəlir. Hələ ki, ilk günlərdə sürücülər deyir ki, vəziyyət belə olacaq, amma növbəti günlərdə təbii ki, bu xəttin fəaliyyət göstərdiyini artıq çoxları biləndən sonra və bu istiqamətdə də hansı ki, Pirşağı dəmir yolundan və Məştağa qəsəbəsi ərazisindəki, yəni bu 5 qəsəbəni əhatə edən məsafədə də kifayət qədər sərnişin daşınacağı gözlənilir. Yəni dünənə kimi buranın insanları hamısı Maçdağı qəsəbəsindən, Pirşağı qəsəbəsindən 3 dəfə, 2 dəfə marşrut, ya manatlığına, ya indi papitka yola çıxıb oyna, da belə. Minənlər elə razılıqlarını bildirirlər, düşüb gedirlər. 7-dən işləyirsiniz, artıq neçə saatdir yoldasınız. Nə qədər sərnişin daşımısınız ortalama hesab? Ortalama hesabla 40 nəfər. Təzə açıldığına görədir, indi cəmaat hələ bilmir axı. Hələ ki, işləyirik, gedib gəlir ki, cəmaat vərdiş eləsin, bilsinlər. O baş bu baş 40 qəpiydi, arada 1330 qəpiydi. Gedib gəlmək ümumiyyətə neçə kilometr məsafə edir, təxmin? Gedib gəlmək 54 kilometr. Ləhəc bağlarından Nardaran qəsəbəsinə gedirik. Bugündən avtobuslara xəttə çıxmağından xəbəriniz var idi? Xeyr, xəbərimiz yox idi, indi gördük. Yəni, xoş deyib, yəni avtobusla gedib gələcəyik. Həm maddi yaxşıdır, həm də ki, rahatçılıq. Avtobusu burada bir var düşüyüb, 189-u gözləyib. Biri var ki, bu xəyala qədər getdiyinə görə xəyalda başqa avtobuslara gəlib keçir axı, paputni. Yəni yolumuzu tam rahatlaşdırır. Əlbəttə rahatlaşdırır. Hazırda sərnişin sayının az olması səbəbindən xəttdə cəmi 4 avtobus fəaliyyət göstərir. Amma Bakı Nəqliyyat Agentliyindən bildirildi ki, zərurət yarandığı halda onların sayı artırılacaq. Bundan başqa, ictimai nəqliyyatın mövcud olmadığı digər kənd və qəsəbələrdə də tədricən yeni marşrut xəttləri təyin olunacaq. Bunun üçün hazırda müvafiq işlər həyata keçirilir. Gündüz Vaqifoğlu, Royal Muğanoğlu, ARB Xəbər.